Salam, 여러분 axşamınız xeyir olsun dəyərli izləyicilərim. Bu gün mən sizlər üçün qatqat -qat xəmirdən çox ləzzətli, həm şirin, içlikli, həm duzu içlikli tağlar hazırlayacam. Mənimlə qalın, videomu bəyənsəniz, like edib şərh bölmündə fikirlərinizi yazmaq unutmayın. İndi isə keçək hazırlamağa. Qatqat xəmirini hazırlamaq üçün bir stəkan, yəni 200 ml soyuq su götürürük üzərinə. Bir silə çay qaşığı, yəni dolulmayan çay qaşığı duz, 2 xorəyə qaşığı soyuq üzüm sirkəsi və 2 ədəd də soyuq yumurta əlavə edirik və bunları hamısı yaxşı-yaxşı qarışdırırıq. Bunları yaxşıca qarışdırdıqdan sonra, e, demək, öncə 2 stəkan unu əlavə edib qarışdırırıq. Daha sonra isə yenə də qalan 2 stəkan unu da 1 e, stəkan, 1 stəkan, yəni hissə-hissə əlavə edərək artıq xəmirimiz bəlkə də indi də başlayırıq xəmrimizi əlimizlə yoğurmağa. Bu artıq 4-cü stəkan un da əlavə edirəm. 4-cü stəkan unu əlavə etdikdən sonra mən xəmiri əlimlə yoğurmağa başladım və 4 stəkandan əlavə olaraq 2 xörəq qaşığı artıq un işlətdim mən. Və beləcə xəmrimizi yaxşı-yaxşı yoğururuq. Baxın bucbur belə yumşaq bir xəmir olur. Və xəmiri biraz da stolun üzərinə un səpərək Xəmrimizi beləcə toparlıyıram və xəmri ortadan iki yerə bölürəm. İki yerə böltdükdən sonra hər birini əlimlə biraz yumru formaya saldıqdan sonra ayrı-ayrılıqda hər birini ə, salafana qoyuram və qoyuram soyuducumuzda qalsın. Bu arada isə yağımızı hazırlayıram. Qatqat -qat xəmir üçün lazım olan bütün ərzaqlar hamısı soyuq olmalıdır. Yəni istifadə etdiyimiz yumurtadır, sudur, sirkedir. Hər biri soyuq olmalıdır. Və indi isə keçirik yağı hazırlamağa. Qatqat -qat xəmir üçün bizə 500 qram yağ lazımdır. Yəni 250 qram bir günün dəyərinə arasına gedəcək, 250 qram da digər gün üçün bizə lazım olacaq. Demək, mənim istifadə etdiyim yağı buzduqdan çıxartdığım üçün, yəni çox döndü, bəkdir, ona görə bir az un səpərək çalışıram ki, yağımın biraz onun açım biraz yumşaldım. Ona görə gördüm biraz çətindir bunu yumşaltmaq. bıçaqla biraz doğradım yağımı və başladım baxın, baxın əlimlə beləcə yağımızı yumşaltmağa. Qatqat -qat xəmiri hazırlamamışdan öncə hər zaman çalışın ki, yağ buzduqda olarsa buzduqdan çıxarıb soyuducun orta gözündə saxlayın. Yəni çox don olmasın, çox bərk olmasın. Düzdür, yağ soyuq olmalıdır, amma e, bərk olmasın. Və beləcə baxın yağımızı bir qədər əlimlə xəmir kimi yoğurdum, unu vuraraq və köftəci kimi düzəltdim, yumru formada. Digər 250 qram yağı da on da eynilə bu üsulla düzəldirəm və bunları da qoyuram soyuducuda qalsın. Və bu arada isə demək ki, mən xəmirimizi götürürəm, gündəmizin birini götürürəm soyuducudan. Bu arada ona qeyd etdim ki, xəmiri soyuducunun orta gözündə saxlamaq lazımdır. Yəni buzdluğa qoymuruq. Və beləcə götürürük kündəmizin altına, üzərinə biraz un səpiririk və başlayırıq yaymağa. Onu da qeyd etdim ki, dəyərli izləyicilərim, yayarkən diqqət edin. Baxın, mən kənar hissələrdən yayıram, aşağıyə doğru, yəni tam orta hissəsini, kündənin orta hissəsini çox nazilətmirəm, çox yaymıram ki, çünki həmin hissəyə biz yağı qoyacağıq, bükəcəyik. Çox nazik olmasın həmin hissə. Ona görə çalışıram ki, kənar hissələrdən yayım. Və beləcə yağımın birini də çıxartdım soyuducudan. Biraz oxloqla üzərindən yastıladım. Siz elə bunu hazırlamamışdan öncə biraz çalışım yastı düzəldim. Mən biraz çox yumru düzəltmişdim. Ona görə oxloqla biraz üzərindən yastıladım və xəmrinin orta hissəsinə qoydum. Videoda gördünüz ki, baxım, qatlıyıram üst üstə və altına biraz un səpib, üzərinə də salfanı örtürəm ki, bir qədər qalsın, ev temperaturunda artıq biraz qalmalıdır. 1-15-20 bir dəqiqə qalsın, biraz xəmir özünü tutsun ki, yay yayanda rahat olsun. Digər gündən də baxın, mən hazırladım, onu da çəkmədim, çünki birin burada çəkməyim yetərli oldu. videomuz çox uzun alınır. Ona görə bir gündəni sizlərə göstərirəm. Və artıq baxın yağı içərisinə qoyduq, hər ikisini büktük, ev temperaturunda bir 15-20 dəqiqə dinləndirdiyik xəmiri və bir-bir götürürük. Burada mən düzdür, videomun biraz təzəlləşdirmişəm. Sizlər darıxmayasınız deyə. Amma çalışın ki, mütləq astasta yaymaq lazımdır ki, xəmir çırylmasın, partlamasın, yağ çərsisindən çıxmasın. Ona görə mütləq buna diqqət edirik və xəmirin altına, üzərinə yağ səpərək başlayırıq yaymağa. Yaydıqca da kündəni oız-buız çevirərək yayırıq. Eylən baxın videoda gördüyünüz kimi. Nə çox nazik, nə də çox qalın yaymırıq. Bu kündəmizi necə yayırıqsa, digər kündəmizi də onu da eylən bu üsulla yayıb qatlayacağıq. Baxın beləcə bunu yaydım, gördünüz kimi. Yaydıqdan sonra baxın yenə də bu üsulla qatlıyıram. Qatladıqdan sonra yenə də biraz üzərinə un səptim. Burda biraz uzunsov formada yayıram üzərindən. Bir qədər yaydıqdan sonra və yenə də qatlıyıram baxın beləcə qatlıyıram, bunu da qatlıyıram və burada artıq bir barmaq yerə qoyuram ki, bunu da qatlayarkən baxın beləcə arasında mütləq bir barmaq yer qoymaq lazımdır. Və bunu belə qatladıqdan sonra yenə də bir salfanın içərisinə qoyuruq. Artıq biz bunu e, demək soyuducumuza 30 dəqiqəli, yəni yarım saatlıq qoyuruq soyuducunun orta gözündə qalsın. Digər xəmiri də eynilə bu üsulla yayırıq, qatlıyıq, onu da qoyuruq soyuducumuza. Baxın, bunu da hazırladım eyni üsulla. Bun da qoyruq soyuducuda yarım saat qalsın. Artıq bunlar yarım saat soyuducuda qaldıqdan sonra ilk qoyduğum xəmiri götürürəm, altına un səpirəm, üzərinə də azacıq un səpirəm və baxın oxlova yavaş-yavaş üzərindən biraz yumşaldıram və başlayıram yaymağa. Bir daha qeyd edirəm, burada Baxmayın ki, mən tez-tez yayıram. Bunu yavaş-yavaş, ast-astla yaymaq lazımdır ki, xəmir cırılmasın, deyilməsin. Sadəcə mən video çox uzun alınmasın deyə ona görə bir az videonu təzələşdirmişəm. Baxın, artıq ikinci dəfə bunu yayarkən biraz uzun sov formada yayıram və beləcə qatlayıram. Üst üstə qatladım və yenə də yayıram. və bir qədər də yaydıqdan, uzatdıqdan sonra yenə də arasında bir barmaq boşluq qoyub yenə də qatlıyıb. Qoyuram salfanın içərisinə və artıq bu ikinci dəfədir. Bunu soyuducuda yarım saat yenə də saxlayıram 30 dəqiqə. Artıq üçüncü dəfə bunu götürüb istifadə edə bilərsiniz. Yəni yarım saat qaldıqdan sonra xəmir götürüb istədiyinizi bişirib hazırlaya bilərsiniz. Baxın 2 iki gündən ikisini də eyni üsulla hazırladım. Mən bunu gecə hazırladığıma görə qoydum buzdluğumda qaldı bir gün öncə və sabah səhər gün isə buzdluğdan çıxartdım, qoydum ev temperaturumda qalsın. Baxın xəmlər görürsüz donub bərkiyib. Qoyuram ev temperaturunda qalsın, xəmlərim yumuşalsın və bir-bir götürürəm. Başlayıram artıq yayıb nə istəyirəmsə onda bişirirəm. də sizlərə tam aydın olsun deyə bir daha təkrar etmək istəyirəm. Demək, kündələrimizi ayrı-ayrılıqda hər bir kündənin arasına 250 qram yağımızı qoyuruq. Demək, qatlayırıq ev temperaturunda 15-20 dəqiqə saxladıqdan sonra artıq götürürük, yayırıq, yenə də qatlayıb soyuducuya qoyuruq, yarım saat saxlayırıq. Yarım saatdan sonra götürüb ikinci dəfə yenə də demək ki, yayırıq, yenə qatlayıb yarımsatlıq qoyuruq soyuducumuza və artıq üçüncü dəfə isə götürüb yayıb istədiyiniz şirniyyatı və ya istədiyiniz bir təmə hazırlaya bilərsiniz. Mən bu qatqat -qat xəmir üçün demək ki, sırf qatqat -qat xəmir üçün nəzərdə tutulan yağlardan istifadə etdim, amma fərq etməz həm kərə yağından, həm də margarin yağlarından da istifadə edə bilərsiniz. Baxın, qalınlığını burada sizlərə göstərirəm. Artıq demək ki, bişintini hazırlayarkən qalınlığı bucür olmalıdır. Nə çox nazik, nə çox qalın olmalıdır. Kənarlarını da baxın nazik kəsib çıxardıram. Bunu da ona görə eləyirəm ki, bişərkən bişintimiz kənar hissələrdən qatları yaxşı açılsın. E, təbii ki, həmin o kəsdiyim hissələri də mən israf etməyəcəm. Və ortadan iki yerə bölürəm, tən ortadan və hər böltdüyüm hissənə də baxın yenə də iki yerə bölürəm. Yenə də e, ortadan bölürəm hər böltdüyüm hissənə də beləcə bölərək demək ki, 16 ədəd burada məndə belə qat-qat xəmirim alınır. Qalınlığını yenə sizlərə göstərirəm burada tam aydın olsun deyə və bir ədəd yumurtanın ağını sarsından ayırmışam. Sarsını saxlayıram demək xəmlərin üzərinə çəkəcəm. Ağını isə istifadə edirəm e, ucisələrinə çəkmək üçün, arasına çəkmək üçün və damla şokoladdan istifadə edirəm mən burada. Bu artıq qalıb sizlərin tam zövqünə. Pletka şokoladdan da istifadə edə bilərsiniz və ya qatı cem cəmi olarsa, cemdən də istifadə edə bilərsiniz. Ucisələrinə yumurtanın ağını çəkirəm və orta hissəsinə damla şokolad əlavə edirəm və gördünüz kimi yaylıq formasında bükirəm. Yaylıq formasında baxın belə. Büktükdən sonra o hissələrini, bu hissələri birləşdiririk. Qatqat -qat xəmirdən bildiyiniz kimi bir çox ə, şirniyyatlar, bişintilər hazırlamaq olar. Bu qalıb tam sizlərin zövqünə. İçliyi sizlərə görədir, yəni istəyinizə bağlıdır. Kim nə istəyirsə həmin içlikdən də istifadə edə bilər. Mən baxın, demək Qatqat xəmirinin 2 gündə oldu məndə. 1 gündəsini bucur yaylıq formasında hazırladım. 4 dənə baxın xəmiri saxladım. Onları da 2 yerə bölərək ortadan. Bunların da üzərinə yumurtanın ağını çəkib şəkər tozu bulayacam. Yəni yazı çox formasında peçenyələr bucur hazırlayacam. Baxın yumurtanın ağını çəkirəm üzərlərinə və bunu şəkər tozu ilə batırıram. Bucur da edə bilərsiniz və ya Yumurta ağını elə üzərinə çəkirsiniz, yerinə kislə, üzərinə şəkər tozunu səpədə bilərsiniz. Yəni kimə necə rahatdsa o cürdə hazırlaya bilər. Listin də içərisinə mən yağlı kağız sərmişəm. Olmasa da olar, çünki qatqat -qat xəmir özü yağlı olduğu üçün qətiyən yapışmır. Yəni yağlı kağızınız olmasa, listi qətiyən yağlamayın, çünki yapışma ehtimalı yoxdur. Və yumurtanın sarısını bu yaylıq şirniyatların üzərinə çəkirəm öncədən isidilmiş 190-200 dərəcə arasında 30 dəqiqə, 35 dəqiqə müddətində bunları bişirib götürürəm. Amma mütləq sobanı öncədən yandırın, öncədən sobanı isitmək lazımdır. 30-35 dəqiqə müddətində bişib şey hazır olurlar. Və mən bir listimizi artıq qoyuram bişirməyə, keçirəm digər ikinci gündəmizi yayıma. Bişərkən gördünüz ki, çox gözəl qatlara açılır. Qatları hamısı tək-tək bilinir. İkinci listimizi bişən müddətdə də keçirik. Digər xəmirimizi yaymağa, bu xəmirimizi də eyni üsulla altına un səpəri, üzərinə azacıq un səpərək başlayırıq yaymağa. Buradan baxanda sizlərə bir qədər çətin görünə bilər, amma əslində heç bir çətinliyi yoxdur. Sadəcə bir qədər vaxt aparan işdir. Ona görə çalışın ki, qat-qat xəmirin özün bir gün aricana hazırlayıb, saxlayın, buzduqda dondurun. Artıq digər gün isə bunu götürün, qalsın donu açılsın və yayıb içlik qoyub bişirin. Bucür etsəniz sizlərə də çox rahat olar. Və yaydıqdan sonra kvadrat formada yayırıq. Yaydıqdan sonra kənar hissələrini yenə də kəsdik. Belə görünüşdə yenə də bunu kəsirəm və hər e, demək qat-qat xəmirdən hər kündədən 16 dənə e, kündə alınır, xəmir alınır. Və burada artıq mən içlik olaraq, peraşkiçliyi ilə, yəni ət içliyindən istifadə edirəm. Burada mən dana ətinə soğanla birlikdə ət maşından keçirmişəm. Zövqə görə içərinə duz, biraz qara istiot, bir qədər də pul bibər əlavə etmişəm və mütləq soyduqdan sonra artıq ətimi soyub və istifadə edirəm. Zövqə görə ətin içərinə soyduqdan sonra biraz zirinc də əlavə edə bilərsiniz. Bu da təbii ki, zövqdən asılıdır. Və yumurta ağını yenə kist vasitəsilə çəkirik kündələrin üzərinə içliyimizdən qoyuruq, orta hissəsinə və yenə də yaylıq formasında bükürük. İçliyi qoyduqdan sonra mütləq baxın barmağınızla kənar hissələri bərkidin. Mən yarısını yaylıq formasında büktüm, bir neçəsini isə burada demək olar ki, kvadrat formada büküb onları da sizlərə göstərəcəm. Yəni hər iki cür hazırlamaq olar. Qat-qat xəmirdən çox şirniyyatlar hazırlamaq olar, həm kəsməli içliklə, ətlə, də məki şokoladla, yəni necə istəsəniz o cürdə hazırlaya bilərsiz. Baxın, bunları isə kvadrat formada bükürəm. Bu cür də edə bilərsiz. İmarlıqla qatqat xəmirdən çox bişimlər hazırlama olar. İçlik tam sizlərin zövqünə qalıb. Və beləcə bunları da hazırlayırıq. Məsafəli şəkildə listimizə düzürük. və bunların da təbii ki, üzərinə yumurta sarısı çəkirəm. Yumurta ümumiyyətlə üzərinə çəkməyə də bilərsiniz. Şirin içliklərə yumurta çəkməyi, bişdikdən sonra üzərlərinə şəkər pudrası da səpə bilərsiniz. Bu sizlərin zövqünə qalıb. Mən yumurta sarısı çəkirəm ki, üzərləri biraz qəşəng qızarsın və şirin içlikdən seçilməsi üçün bunlar ətli içlikdir. Ona görə mən biraz ortalarına baxın çörəyotu səpirəm. Və artıq bu da hazır oldu. İk listimiz bişib. Götürdükdən sonra bunu da qoyuruq bişməyə. bişərkəndə qatları hamısı tək-tək açılır, tək-tək bilinir. Gördüyünüz kimi çox gözəl alınıblar və budur, hamısı bişib hazır oldular. Həm yaylıq şirniyatımız, həm ətli piroşkilərimiz bir sözlə mükəmməl alınıblar. Ağızda ovlan, xırçıltılı, qatları tək-tək bilinən möhtəşəm bir təamlarımız alınıb. Mütləq sizlər də bu üsulla hazırlayın, çox bəyənəcəksiniz. Baxın, bunlar isə hazırladığım yazıçoklardır, yəni peçenyalarımızdır ki, bunların da qatları hamısı tək-tək bilinir. Ayrarlıqda hər biri çox dadlı, çox ləzzətlidir. E, Mütləq hazırlayın. E, bəyənsəniz şərh bölməsində fikirlərinizi yazaraq mənə bölüşməyi unutmayın dəyərli izləyicilərim. Burda isə artıq mən baxın qatlarını sizlərə göstərirəm və burada sizlərə sağollaşıram. E, videonun solunda isə mən səssiz qalaraq kəsib xırçıldlığını, iç görünüşündə sizlərə göstərəcəm. Ümid edirəm ki, bu videonu bütün xırdalıqları ilə sizlərə çatdırmış oldum, sizlərə təqdim etmiş oldum. Həqiqətən də çox əziyyətim keçdi bu videonu sizlər üçün hazırlamağa. Əziyyətin qarşılığı olaraq sizlərdən isə yalnızca istəyim videonu bəyənmək və rəy bölümündə fikirlərinizi, xoş sözlərinizi yazaraq mənimlə bölüşməkdir. öz haqqımızı halal edin. Bura qədər videomuzu izləyib bəyənən hər kəsə ayrı-ayrılıqda öz təşəkkürümü bildirirəm. Yeni videolarda görüşmək ümidilə. Sağ olun, sağlıqla qalın.